Mehriban Allah'ın gözəl adı ilə təbiəti yaradan, dağı daşı yaradan, insanları yaradan, kainatı yaradan Allah'ın adı ilə. Nə gözəllik, nə səfa var təbiətdə. Təbiətdə aşıqlarımız gözəl ilhamlar alırlar və aşıqların nəğmələri ilə, aşıqların gözəl səsləri ilə, şirin pəncələri ilə el xoşluğunu arzu eləmək diləkləri vardır. Arzum budur, hər bir zaman elimizdə qəm olmaya, yar yoldaşın üzü gülə, vətənimdə qəm olmaya. Yenə də aşıq Əmir Davudinin xidmətindəyik, Əbhər aşıqlarımızdan görək ki, hansı nəğməni oxuyacaqdır. Biz də baxam qulağa səhəm. Təşəkkür edirəm əziz qardaşlarımızdan. İnşallah ki, bərnamələri murdu pəsəndiz qərar tutdu. Şad yaşayın.